Bizi Şuşaya qovuşduracaq yolun tikintisinə artıq start verilib. Yeni yol Füzulinin Əhmədbəyli kəndi ərazisindən başlayaraq Şuşa şəhərinə qədər uzadılacaq. Dövlət başçısı İlham Əliyevin sərəncamı ilə Əhmədbəyli-Füzuli-Şuşa yolunun çəkilməsinə prezidentin ehtiyat fondundan 50 milyon manat ayrılıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin baş mühəndisi Dilqəm Qəniyevin sözlərinə görə uzunluğu 101 kilometr, eni 29 metr olan yeni yolun çəkilməsi davam edir. Bizim layihənin başlanğıcı Əhmədbəyli kəndindən 6 kilometr qarşı tərəfdən başlayır. Burada Alxanlı kəndinə girmədən yuxarı Seybəlinin üst hissəsindən, Füzuli şəhərinə girmədən Füzulidə Quru dərənin üst hissəsindən, Azıq kəndinin altından, Böyük Tağlar kəndinin üstündən, Daşaltı kəndinin altından Şuşa şəhərinə giriş nəzərdə tutulur. Yol öz növbəsində 5 hissəyə bölünmüşdür. 3 hissədə yerli təşkilatlarımız çalışır. 2 hissənin tikintisinə xarici təşkilat başlamışdır. Əsas hissə 4 hərəkət hissəsindən ibarətdir. 2 hərəkət hissəli xidmət yol tikintisi nəzərdə tutulur. Həmin bu burada gözlənilmiş enkəsi Füzuli şəhərinin çıxışına qədər, yəni yerli relyefin normal olan hissəsində həmin bu enkəsikdən istifadə olunacaqdır. Hansı ki, Füzuli hissəsinin, Füzuli şəhərin keçdikdən sonra burada yerli relyef həddindən artıq çox çətindir. Həmin bu hissədə xidməti yollar 6 hərəkət hissəsi deyil, 4 hərəkət hissəli olacaqdır. Yeni çəkilən yolun layihəsi il yarıma başa çatacaq. Xatırladaq ki, ümumilikdə işğal olunan ərazilərdə 2261 kilometr avtomobil yolu var ki, onların 883 kilometri respublika əhəmiyyətli, 1778 kilometri isə yerli əhəmiyyətli yoldur.